xeyir olsun. Saatlarımız 16:00-ı göstərən kimi Space TV-də Gəl Dərdini Danış sosial layihə görüşünüzə gəlir. Bu gün də maraqlı mövzularımız var. Dünən də yarımçıq qalan, dünəndən yarımçıq qalan məsələlərə müzakirə edəcəyik. Ekspertlərimiz var, danışacağımız məqamlar var. Ona görə bir anonsumuz var. Anonsumuzu izləyək, bizə necə müraciət etmək olar. Və çalışın, hörmətli tamaşaçılarımız, zəhlər çox olur. Space TV-yə yaxınlaşın, 10-dan 18:00-a kimi yaxınlaşın, gəl dərdini danış verilişini deyin, sizi bizə yönləndirəcəklər. Anonsları izləyək, anonslardan sonra buradayıq. Müəmmalı hadisə, gəlinim ruhu xəstədir deyən qaynata gəl dərdini danış verilişində. Qarşı tərəfin açıqlaması və açılan sirlər. Qonşu qonşuya qənim kəsildi. Yaxın qonşusu tərəfindən evi yandırılan Faik bəy nələri danışacaq? Cinayətin təfərrüatları gəl dərdini danış verilişində. Qardaş bacıya qarşı çıxdı. Bankdan pul götürən bacı bir ailəni iki yerə böldü. Bütün bunlar bugün gəl dərdini danış verilişində. Davam edirik, ona görə ekspertlərimizi dəvət edək. Mən xanım Bağırlı jurnalisti ilk olaraq dəvət etmək istəyirəm. Mənə nə oldu bugün? Eyləşim, xoş gəlmişsiniz. Əbdül, rejissor, xalq artisti. Allah verdi Yolçuyev. Necəsiz? Elten Baloğlanov, Vəkil Vəkillər Kollegiyasının üzvü gəlir. 4 kişi, 1 xanım. Adətən düşür belə. Deyirsən, keçən dəfə də belə idi, yoxsa? Belə idi. Allah axır xeyir eləsin. Necəsiz şeyx, sizdən başlayaq. Valla təşəkkür edirəm. Əgər nəzərə alsaq ki, bu yaşımda mənə hətta diqqət göstərirlər, hörmət edirlər. Sağ olsun dövlətimizdəki nəhayət də haqqımı veriblər filan, sağ olsunlar. Və ən əsas odur ki, mən çox şadam ki, bugün Azərbaycan xalqının müəyyən probleması ki var, bunlar mənəvi müstəvidə həll oluna bilir. Çünki hüquq tərəfi aidindir, bu bizlik deyil, Allaha şükür, gül kimi dövlətimiz var, dövlət səviyyəsində bu işlər onsuz da həll olunur. Amma bunun biz də Allah verdi müəllimlə, biz əsasən bunun mənəvi tərəfi deyə, indi burada hüquqşünaslar var, hüquqi tərəfini də inşallah onlar yoluna qoyacaqlar. Uğur olsun, təşəkkür edirəm. Axsaqqal sözlərinə çox ehtiyacımız var. Allah verdi müəllim, necəsiz? Həmiş olduğu kimi yaxşıyam, artıq neçənci dəfədir mən bu verilişə dəvət alıram, deyəsən, ayağım düşür, o problemlər həll olunur, səhv eləmirəmsə. Ona görə o eşidənlər, bilənlər ki, mənim ayağım düşür, təqid ediblər ki, Allah verdi də gəlsin, yenə bizə kömək eləsin. Mənim bir xaişim var, o bir məsələ danışmışdınız, mən sizə dedim bir dəfə ki, bəs axsaqqal sözü falan, bir kəhdə bir əhvalat olmuşdu, bir onu danışın. Hər yerin bir axsaqqalı var, yəni axsaqqallıq saqqalın ağırlığından, fığın ağırlığından, saçın ağırlığından asılı deyil, o 20 yaşında da axsaqqal ola bilər, abona qulaq asa bilər, bir kişi kəhddə ot yığır, yığır, qalır tayanın üstündə. Mən nə tər düşüm, hərə bir söz deyir, deyir, yox, xəy, valla, mən bir əlac eləyim, bir məsləhatı, bir nə, kəndin o başında bir axsaqqal var, 98 yaşında, çağırın onu, kişi gəlir, əlini qoyur başına, gəh, belə fikirləşir, sonra belə fikirləşir, bir o yana gedir, bur bu yana gedir, turfqat, qəlyanı qoyur ağzına, düşünür, deyir, kəndir gətirin, bilir, kəndir. Hə, bir dəyə kəndir gətirin, gətirdilər. Axsaqqal, kəndiri gətirdik. Atın kəndiri ona. Bir nə? Atın kəndiri ona. Atırlar. Belinə bağla ona. Hə, bağlayırlar. Dartın. Dartırlar. Kişi düşür, ölür. Qohum əqrəbası, oğul uşağı başlayırlar, ağlaşma qururlar. Ay, dədə, ay, baba, filan, filan. Bu kişi, axsaqqal, iki dəfə onlardan çox hönkürü bağlayır. Deyirlərə kişi, kişini saldın, öldürdün, biz ağlayırıq babamızı. Sən niyə ağlayırsan? Deyirə, ölüm cəhənnəm. Babama görə ağlamıram, özümə görə ağlayıram ki, mən öləndən sonra sizə belə məsləhatları kim verəcək? Allah verdi sözünə görə. Əvvəl çox sağ ol ki, Allah verdi, bizi görüşdürdün və eləcə də dostlarla. Bir cavan oğlan bir dəfə bu axsaqqalla bağlı iki misra şeirdi, bu mənə yadımdadır.
sən ki dedin saqqalın ağlığı qaralığı. O çox gözəl bir şeirdir. Deyir ki, ax saqqal deməyək, hər saqqalı ağa. Ax saqqal başqadır, ax saqqal başqa. Qəşək, qəşək. Allah köməyiniz olsun. Eltən bəy, xoş gəlmişsiniz. İlk dəfədir bizim verilişimizdə iştirak edirsiniz. İnanırıq ki, digərləri kimi sizə daimi gəlib gedəcəksiniz. İnşallah. Necəsiniz? Çox sağ olun, təşəkkür edirəm. İlk növbədə minnətdaram ki, bu verilişə məni dəvət etmişsiniz. Sizin verilişə uğurlar, uzun ömürlü olmasını arzu edirəm. Və hörmətli digər qonaqlarımız da qeyd elətdiyi kimi işi mənəvi tərəfini həllini müzakirə etməyə öz əllərinə götürdükləri kimi biz də bir hüquqşünas olaraq işin bu tərəfdən həllinə çalışarıq. Kömək edəcəksiniz. Köməyimiz edək. Əlbəttə. Çalışarım, baxın, yəni, mənim öz Instagram səhifəmə yazırlar ki, biz də iştirak etmək istəyirik. Deyirəm ki, bəs mən sizdən həqiqətən də heç nə istəmirəm. Sadəcə deyin ki, mən yardım edə biləcəm. O söz deyirəm, bir-iki nəfər yoxa çıxır. Yazdıqlarını da silinirlər. Sən söz və qüvvət, bəy, mən sizə təşəkkür edirəm. Və mən bunu 75 yaşı civarında deyirəm. Və mən bu sözü deməyin arxasında həm mənəvi, həm də ki, məntiq əsasım var. Bugün sözün həqiqi mənasında Azərbaycan xalqının hüquqi baxımdan maariflənməyə çox böyük ehtiyacı var, qardaş. Siz inanın mənə. Ən azından dəstək olmağa. Bax, şeyxim, bəli, üzr istəyirəm. Bəli. Hər kəs deyir, bir söz var, hamı öz qanununu bilməlidir. Axı, bu söz düz gəlmir axı. Hamı qanunu biləcəksə, bu ölkənin fəhləsi kim olacaq bəs? Təbii, təbii. Mikrofonu. Təbii, ona görə təbii. Belə bir oğlanlara, mütləq lazımdır. Amma sözsüz ki, demokratik, obyektiv və haqqa çuna. Da hələ belə ol, çöldən çölə yox. Haqqa çuna. Hanım, xanım, necəsiz? Sağ olun, çox şükür. Necədir vəziyyət? Elhamdülillah, çox şükür, Allah razı olsun. Bəzi verilişlərdə adını çəkmirəm, qonşu kanallardan. Yəni, şoulara çox yer verilir. Mən də orada əminliklə deyirəm ki, şou olan verilişə mən getmərəm. Bəli. Və bu verilişdə həqiqətən də şou deyil, hər şey real olan bir şeydir. Gözümüzün qabağında çözə bildiyimizi çözürük, çözə bilmədiyimiz də yönəldirik hüquqi tərəflərə. Bəli. Buyurun. Mikrofona. Sözünə qüvvət olaraq, xanım bacının sözünə qüvvət olaraq, indi mən də xalq artistiyəm də deyə bilərəm, həm də 50 ilin pedagogu kimi deyə bilərəm ki, çox gözəl dedi sizin fikrinizə dəstək olaraq. Bugün Azərbaycan televiziya məkanında bizim yüksək səviyyəli, yüksək intellektli aparıcılara çox böyük ehtiyacımız var. Bəli. Başa düşürsünüz, yəni aparıcılıq mədəniyyəti bugün bir məktəbdir. Bəli. Və qoyulan mövzunu, o televiziyanın imicini bir dəqiqənin içində körləyə də bilər. Bəli. Və yaxud çox yüksək səviyyədə təbliğ eləyib tanıda da bilər. Bax, bu mənada mən çox qəribədir. Bu ikinci dəfədir Amil müəllimin verilişinə gəldim. Məhz o ruslar deyirmi pasiretsizliyi, çox belə rahat, çox sərbəst, hamı ilə görürəm ünsiyyət yaradır filan, bu çox əsas şərtdir. Bax, ona görə mən sənə bax, uğur arzu eləyirəm. Allah dəyişdirməsin. Gənc olmağına baxmayaraq. Yox, dəyişsən də deyəcəyik ya, mən deyən zadiyyəm. 8 ildir bu televiziyada ya, bu hələ kimi qalmışam. Gənc aparıcı olmağına baxmayaraq, həm geyimində, həm danışığında, həm mədəniyyətində özünü göstərir və bəli, özü də yox, biz tərifləmirik, biz olanı deyirik. İnşallah daimi belə qalarsınız. Amin. Yəni burnumuz yuxarı yox, biz yuxarı baxarıq, yuxarıdan aşağı baxmarıq, eləmi? Bu da bir böyük məsələ. Qalan kimi deyəcəyik, narahat. İnşallah. Davam edirik. Ucardan dayımız gəlmişdi. Gəlin, gəlin, qonağımızı çağıraq. Dünən də gəlmişdi, çox təəssüf ki, vaxtım. O su götürür. O dayımızın suyudur. Ona görə adınız nə oldu, üzr istəyirəm? Rafiq dayı. Götürün mikrofonu. Başlayaq biz müzakirələrimizə. Deməli, Rafiq dayımızın məsələsi nədir? Şeyx dünən buradaydı, qısa danışdıq. Gəlini ruhu xəstədir, oğlundan ayrılıb. Deyir, mən bildiyimə görə qanun var da, bu ruhu xəstə anaya bəs uşaq verilməməlidir. Yatıb da bildiyim qədər də, yatıb, indi danışacaq. Deyir, mən belə bir qanun bilirəm. Ondan sonra, ayrılandan sonra gəlin o xəstəlik kağızını yox edib, sağlamlıq kağızını aldığını iddia edir. Mikrofon zəhmətləyəm. Danışaq. Mən Rafiq müəllimdən, hüquqşünasımızdan üzr istəyib, bir sual verəcəm, çünki müdaxilə edəcəm. Əvvələ deyin, görürüm, gəlin sizin qovumluq əlaqöz var, gəlin. Xeyr. O gəlin sizin evə gələndə sağlam gəlib, sağlam gəlin kimi və sonradan. Qoyun, deyin. Mən xaşım bizə oradan başlayacaq.
əvvəlindən başlayacağım. Əvvəlindən başlayın. Ən əvvəli axşamınız xeyirli olsun Amin müəllim. Hər vaxtınız xeyirli olsun. Ekspertlərinizi də salamlayıram. Allah canınızı sağ eləsin, Allah köməkdə olsun. Belə verilişləri açırsınız, insanları biraz marifləndirirsiniz. Sizə bu işlərinizə görə xüsusi təşəkkürümü bildirirəm. Müəllim, mənim oğlum, üzr istəyirəm. Oğlum dediyimə görə üzr istəyirəm. 2011-ci ildə ailə həyatı qurum. 2011-ci ildə ailə həyatı qurum. Oğlum 2010-cu ildə əsgərlikdən gələndən sonra nə qədər elədim, rayonda saxlaya bilmədim. Dedi, ata, üzr istəyirəm də, yəni oğul deyirəm, dəqiqət başı deməyim. Bəli, gedim Bakıya, belə eləyəcəm, belə eləyəcəm. Mən dedim ki, oğul, ehtiyac yoxdur olaraq. Sanadı var, halı təşkil. Xeyr. Bakıda işləyəcəm, nəsə, heç bunları qoyuram iqrağa, nəsə, hər ən bir qismət var. Gəldi, bu, indi gəlinim olan evdə kvartirant qaldı, yaşadı, nəsə, onların hamısını qoyuram qırağa, heç gəlinim haqqında üzr istəyirəm. Biz bundan qabaq başqa qonşu kanala da çıxmışıq. Mən gəlinim haqqında bir kəlmə söz deməmişəm, deməyəcəm də. Yox, demərəm də, yəni o... Ya tərbiyəni istəyirəm, ya da demərəm. Mənim əsas sözüm, heç o tərəfindən olan sözlərimizin, bizim bir-birimizdən olan narazılığımız məhkəmə müstəvisində həll olur. Bizim indiki, bugünkü gündə mən şeyxi görəndə, üzr istəyirəm də yenə, mən şeyxə bir sual verdim, əgər yadınızdadırsa, mən dedim ki, ruhu xəstə anadan uşağa almaq günahdırsa, mən buradan çıxım, gedim. Yəni... Olub mu şeyx belə bir haqq hesab? Olub? Bəyəki sualı zəni bilirsiniz, bir şey edək ki, sualını verdi və mən konkret olaraq cavab verə bilmədim, niyə? Əvvələ, mənim əlimdə heç bir fark sənədi yoxdur bu qadın ruhu xəstədir. Adi bir sual verirsə ki, yəni belə bir hal olarsa, Olarsa, indi onun bəlli oldu ki, mən hüquqşünas deyiləm, indi onun hüquqi tərəfdən yəqin ki, bəlli mizah eləyəcək. Deyəcək, şeyx tərəfindən. Şeyx tərəfi bu mənəviyyət söhbətidir, bu ailə söhbətidir. Yenə stadiyası var da. Onu da deyəcək. Elə ruhi xəstə var ki, əksinə o uşaq onu sağaldır. İndi onu da deyəcək. O uşağın nəfəsi, o uşağın oynaması deməsi ona ruh verir. Allah verdi müəllim. Biz də verilişlərə baxırıq. Dünən bu verilişimizdə burada olan zaman İndi bu, hər bir insanın başına gələn hadisələr hamının başına gələ bilər. Yəni, mən də nələrdənsə qorxuram. Mən uşağın alınmasının günahını dərk eləyirəm. Ona görə buna ehtiyatla yanaşıram. Bundan ötürü də mən müəyyən özümdən böyüklərə, özümdən çox bilənlərə müraciət eləmişəm. Yəni, Burada bir hal var, indi orasını deyək. Rafiq ki, sən onu söhbət kim eləyirik də, verilişdə də amil icazə yaraldı. Bəli, bəli, buyur, sərbəst. Gəlin sizi ilə bir evdə yaşayır, yoxsa ayrı yaşayırlar? Onu da deyim də, gəlin 2011-ci ildə bizim evimizə gəlin gəlin. Yəni, bunu bəlkə də deməyə ehtiyac yox idi, bəlkə də deməyə ehtiyac yoxdur. İnanın ki, mən həyatda inanmırdım ki, mən inanmam gəlmirdi ki, həyatda nə ola bilər ki, qaynata gəlindən inciyə. Bax, mən inanın ki, mən təsəvvürümə gətirə bilmirdim. Mənim gəlinim bizə gəlin gələndən sonra 2017-ci ilə qədər, üzr istəyirəm, oğlumla ailə həyatı yaşadığına qədər 51 yerdə bir ay bizim evdə yaşamayıb. Mənim də oğlumun Evimin tək bir oğludur. Bir uşaq. Mən uşağa dedim ki, ay oğul, mənim özümün rayonda evim var, eşim var. Qızınız varmı, qızlar? Bir oğlum, bir qızım. Qızım gedib ərə. Ərdədir. Tək yaşayır. Yoldaşınız da var. Mənim özümün, bəli, yoldaşım var, anam var. Yəni, bir aydan sonra dedi, gedirəm mən. Bir ay yox, 8 gündən sonra getdi. Ümumi, bu 7 ilin hamısında qalıb. Mənim icazı olar. Buyurun, buyurun. Salam sizə.
Siz bir an önce qeyd elədiniz ki, sizin oğlunuz Bakıya işləməyə adı ilə gəldi və kirayışın qaldı o evdə. O evdə də o xanımı sevib evlənib. Demək olar ki, oğlunuz Bakıda işini qurub da, artıq evlənib ailəsini götürüb Bakıya dönməlidir. O qalmaq deyir, artıq o... Amma ata, ana tək qalsın, yəni... Yəqin ki, bunların məqsədi şərtlərə öncədən belə olub. Bəli, onların şərtləri olub. Bəli, öncədən belə olublar. Düz, düz, xanım. Şərtlə Bəli, bəli. İndi yəni, bu qalıb sizin oğlunuza ki, oğul da fikirləşir ki, mənim atam var, anam var, mənim tək oğulam, evin tək oğluyam. Bugün, məsələn, özə rayon yerində, kənd yerində bu böyük bir, nə dərdim, xalq içində, cəmaat arasında, el arasında bir az qınağa gəlib çıxartıb. El qınağı, bəli. O da laf çox ağırdır kənd yerində. Yəni, bugün mənim də bir oğlum var, Allah hamının balasını xoşbaxtım. Sabah evlənsə mənim oğlum, mən onu ayıraram, görəm, ayrı yaşasın. O, mənim bu öz Özümün fikrimdir. Yəni, gəncləri bir az özləri sərbəst bıraxaq ki, görək bunları sabah qaynata qaynana günahkar olmamaq şərti ilə. Yəni, deməsin ki, bizi örgətdilər, nə inədilər. Amma siz şəhərdə... Bəli, biz şəhərdə. Mən də onu deyəm. Bəli, bəli, bəli. Onun öz aliyyəti gözənənəsi var. Bəli, bəli. Mən də onu deyəm. Siz məni bir az düz başa düşün. Mən icazə verin sözü. Siz yaxıda mənə razılaşacaqsınız. Bizdə bir mentalitet deyilən, adət ənənə deyilən bir xalqımızın, elimizin özünün adəti var ki, tək oğul, son beşi oğul, ata ilə, ana ilə qalmalıdır. Bu bizim adətimizdir, bilirsiniz də, şeyx bizdən məndən çox gözəl bilər. Yəni, bugün mən sizə haqq qazandırıram, bəli, sizin oğlunuz sizlə qalmalıdır. Gəlin Bakıdan gəlirsə də, fərqi yoxdur. Onun şərtin belə kəsməlidir ki, mənim atamla, anamla qalasın. Mən evin tək oğluyam. Bəlkə də kəsib o şərtin. Bir dəqiqə, bax sizin sözünüzdə bir dənə söz deyim ki, mən oğluma dedim ki, mən həyatda bu yaşıma qədər çatmışam, bəlkə də siz də təsdiq edin. Mən dedim ki, oğluma, mən hələ həyatda nəinki görməmişəm, Heç eşitməmişəm ki, kişi gedə qadın evinə girək, oradan kişi olub çıxar. Bu gün çox təəssüf. Yox, yox, qulaq asında. Biz, mən rayon həyatı ilə yaşayıram. Mən rayon qanunu ilə, Ucar rayonundanam, çox gözəl rayonumuz var, çox gözəl işlərimiz var, çox gözəl yaşayırıq. İnanın Allaha, düzdür. Bakı Bakılılardan ötürüdür. Bakı... Gözəldir. Yox, elə demir. Yox, gözəldir. Bir dəqiqə üzr istəyirəm. Buyurun. Aqsaqqal, bir sözümü edir. Yəni, Bakı Azərbaycanımızın Respublikasının paytaxtıdır. Gözəldir. Yəni, çox coğrafiyaya çıxmıyor. Yaxşı da bunu çıxaq. Bəli, bugün Bakı Bakılılara ait söhbəti olmamalıdır. Bizim öz rayonumuz. Həvəz salam, o aydın deyə, yəni gəlmədi. Mənə çox doğma, əziz bir rayondur. Salamlayıram, bütün ucarıda ucarılar var. Yeri gəlmişəm, Aşıq Əhlimanı dəvət eləmişdi, gəlmədi. Aşıq Əhlimanla bir əlaqə saxlayın görək, haradadır. Aşıq Əhlimanla əlaqə saxlasınız, Aşıq Əhliman bizi tanır, qiyabi. Söhbətinizi tamamlayın, xanım bacımın söhbətə cavab verin. Dedim də ki, mən yəni həyatda... Oğlunuzla danışıb, dedik ki, yəni oğlun gəlməyib də, getdi 8 gündən sonra döndü Bakıya. Xanım, bildi ki, bunlar hamısı olub keçir. Biz bilmirik də, biz bunu bilmək istəyirik. Sizin nəyə görə, bəs gəlməyizdən iddiaz nədir? Niyə? Onu oğlum mənim qudamla, mənim qudam məndən 3-4 yaş böyükdür. Mən ona həmişə rəfiqə bacı demişəm. Büyünkü gün, ayın 7-si günü biz Nəsimi rayon icra hakimiyyətinin qəyyumluq şöbəsində də olmuşuq. Yenə də mən orada müraciət eləmişəm. Rəfiqə bacı, rəfiqə bacı, rəfiqə bacı. Rəfiqə bacıya bir dənə onu demişəm ki, rəfiqə bacı, biz bu hərəkətlərimizlə iki az yaşlı uşağın həyatını baltalamışıq, baltalayırıq. Burada başqa bir söhbət getmir. İnanırsınız, inanın, inanmırsınız, inanmayın. Rəfiqə bacıdan bu məsələmiz olanda mən qalxdım, yəni indi o bəlkə də mənə bir az pis başa düşərləri. Rəfiqə bacımın qabağında diz çöktüm, yalvardım. Ona görə yox ki, mən ondan qorxdum və yaxud da dedim ki, rəfiqə bazı, bu həyatdır. Bu nəvələr bizim, biz bugünkü gündə mərkəmələrdə, çəkmələrdə olmayaq. Nəvələrimizin dərdini çəkməliyik. Mən o nəvələrimə rəfiqə qədər baxmamışam. Mən durub desəm ki, rəfiqə qədər baxmışam, onun haqqı, rəfiqənin haqqı məndən çoxdur. Rəfiqə xanımın həyat yoldaşı yoxdur. Yoxdur, elə. Bağlanım nəvələrimə. Şeyx əzrətləri. Üzr istəyəm, mən elə güclü din adamı da deyirəm ki, mənə deyilən sözlərə görə deyilib ki, beynimə belə yerilib ki, əgər qarşındakı xanımdırsa, hətta o
günahkar olsa belə, mənim onunla mübahisəyə girməyə ixtiyarım yoxdur. Aferin. İxtiyarım yoxdur. And ola Allaha həmişə də bu şeyləri gözləmişəm. Çox gözəl. Bu şeyləri həmişə də gözləmişəm. Allah imanı kamil eləsin. Amin. Çox sağ olun. Ona görə İndi bu söhbətlərin nə olur? Üzr istəyirəm, reklamlara keçək biz. Buyurun. Sonra danışaq bu barədə, qoşulacaq xəttədir. Buyurun. Reklamlara keçək, gəlin xətti olacaq. Hələ biz dinləyəndən sonra danışacaq. Hüquqşünasımız təbii ki, Eltən bəy danışacaq. Elə bir reklamlardan qayıdan kimi Eltən bəy, söz sizdə olsun. Verilişimizin baş sponsoru Uluxanlı Tikiş Evinə məxsus Vahid məktəbli geyimlərdir. Artıq bir neçə gün qaldı məktəblərin açılmasına. Ona görə də zəng edin, ekranda gördüyünüz nömrələrə zəng edin. Özü də bu neçə gündə qızğın iş gedir Uluxanlıda. Zəng edəndən bir neçə saat sonra geyim ünvanınıza çatdırılacaq. Çox keyfiyyətli parçalardan tikilib, sağlam parçalardan tikilib və ən əsası isə Vahid məktəbli geyimidir. Heç kim sizi məcbur edə bilməz. Heç kim deyəndə, yəni açıq deyim, heç bir müəllim sizi məcbur edə bilməz ki, get mən dediyim X adlı firmanın məhsulunu al. Aqil Uluxanlının YouTube səhifəsi var, orada test ediblər, bəli, ediblər ki, həqiqətən də bu parçalar keyfiyyətlidir. Yəni, rəsmi olaraq, Uluxanlı rəsmi olaraq müraciət elədi laboratoriyaya, test keçirdilər ki, doğrudan da bir neçə dəfə yuğulandan sonra o tiftiklənmə söhbəti burada yoxdur. Digər sponsorumuz Bizim Ev MB şəhəridir. Başı Sumqayıt şosesinin 7-ci kilometrliyində yerləşən Bizim Ev MB şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Burada Türkiyə, İtaliya, Polşa, Almanya, Çin, Malaziya və Azərbaycan istehsalı olan mebellər satılmaqdadır. Mən bir məsələni qeyd edim. Bəzən belə danışırıq, ona görə açıq danışmağı sevirəm. Deyirlər ki, Azərbaycan mebelidir. Bəziləri var da o dırnaq arasılar ki, neynirəm, yerli istehsalı. Amma mən sizi inandırım, Gürcüstanda, Ukraynada, şimal qonşumuzda bu yerli istehsalı olan mebellər var da, firmanın adını çəkmirəm, bir neçə firma. Elə böyük tələbat var ki, o gürcülər belə. Gürcülər belə, Tiflisə gəzirsən, Azərbaycan mebeli yazılıb. Nömrələrini görürsünüz, 408-7108-ə zəng edin, danışın, gedin. Yeni evlənənlər üçün gözəl bir kampaniya keçirirlər. Deyirsiniz ki, mənim toyumda onlar sizə bəlkə də bu mebellərdən hədiyə verəcəklər. Və Ağsu şəhərində yerləşən Betül Ticarət Mərkəzinə təşəkkür edirik, təşkilatı dəstək və bu geyimlər də məhz Betülə aiddir. Hörmətli tamaşaçılarımız, Ağsullar və şəhərin qonaqları. Elə o şlamba deyilən bir ərazi var da, o dolayları düşdüz, yenə deyirəm, bir çay içdiz, düşdüz aşağı. O Ağsuda, gözəl Ağsuda Betül Ticarət Mərkəzi var. 3 mərtəbədən ibarətdir, kamdan nəzarət edir, zəng edirsiniz və Instagramdan da müraciət edə bilirsiniz. Uluxanlı geyimlər də dediyim kimi Betüldə satılır. İynədən sapa kimi nə istəsəniz var, yəni nə istəsəniz tapa bilərsiniz. Betülə təşəkkür edirəm və geyimlər elə yeri gəlmişdən Ucardan gəlib qonağımız. Ucarda da satılır Uluxanlı geyimləri, yəni Ucardlar da artıq izləyirsə mütləq müraciət edə bilərlər. Saytlara təşəkkürümüzü edirəm. Baş xəbər çevrilmişik. Həqiqətən də maşallah hansı sayda açıramsa görürəm ki, baş xəbər gəl dərdini danış və olar olmaz verilişindən gedir. Minnətdaram hər birinə. Minival infodan mətbuat azdan xəbəral.az-a təşəkkür edirəm. Unikal orqa təşəkkür edirəm. Hər kəsə Instagramdan nə qədər paylaşımlar var. Minnətdaram. Bax belə operativ olduğunuza görə. Reklamlar, reklamlardan sonra buradayıq. Edirik, qızğın müzakirələr gedir, Instagramdan əlaqə saxlaya bilərsiniz. Mən isə istərdim bura Sadıqov Faiqi dəvət edeyim. Tahir bəy gəlibmi? Tahir bəy. Gəlin, gəlin, siz də gəlin. Vaxt itirməyək, indi dayımız danışacaq söz yox, mən elə anonsu verim indidən. Müəllimin evini qonşusu yandırıb, sübut eləyib, Tahir bəy isə bacısı adına kredit götürüb ödəmir. Bax, belə məqamlar da var. Yəni, görün, nəyə gəlib çatmışıq, niyə bu bacı qardaşlar bu qədər müzakirələr gedir, danışacaq. İndi nə istəyirsiniz, Rafiq dayı? Burada
da indi bir-iki kəlmə söz deyəcəm. Giriş üçün dediklərimi dedim. Vallahi mən o dediklərimi təzdən demək istəmirdim. Bildiriniz ki, 2011-ci ildə nikaha daxil olubdur. Bugün rəsmi olaraq nikahları davam edir, yoxsa nikahlarla artıq? Bəli, bugün rəsmi olaraq nikahlardırlar. Bəli. Yəni bu məhkəmə qaydasında pozulmuyor. Yox, onlar qarşı tərəf bizi alimentə verib. Biz verdiyi alimentə görə, tək alimentə görə yox ha, müəyyən səbəblərə görə biz alimentə etiraz olaraq, üzr istəyirəm, oğlum tərəfindən fevral ayından biz iddia ərizəsi vermişik ki, bəli, indi dayanıb dayanmamağını bilmirəm, fevral ayından bizim məhkəməmiz gedir, iddiaçı yəni, ki, hələ ki, qanunca yol verilir, nikahda pozulmadan, nikah pozulmadan, nikah münasibətlərinə xitam verilmədən də aliment tələb olunsun. Bəli, hətta bəlkə də sizin üçün bir qədər maraqlı da gələ bilər ki, nəinki ər arvaddan, arvad ərdən nikah aliment tələb edə bilər. Aliment ümumiyyətlə saxlama, baxma hüquqi olan, vəzifəsi olan şəxsin öz hüquqlarını, öz vəzifələrini yerinə yetirmədiyi halda hüquqi çatan, yəni aliment tələb etməyə hüquqi çatan şəxsin bunu istəməyidir. Yəni bu ər arvad ola bilər, ana ata ola bilər, baba nənə ola bilər. Bəli. Yəni nəinki nikah xitam verilmədən bunu tələb etmək. O qanunları bilirəm. İndi isə işin belə deyək də mahiyyəti üzrə yəni suallarımı davam etdirmək istəyirəm. Bu müddət ərzində, ötən müddət ərzində, səhv eləmirəmsə, iki övlad var. Bəli, iki övlad, iki qız övladı. İki qız övladı, neçə yaşları var? Birinin 5 yaşı, birinin 2 yaşı. Birinin 5 yaşı, birinin 2 yaşı. Bu müddət ərzində uşaqlar daha çox kimin yanında qalıbdır? Ananın yanında. Ananın yanında qalıbdır. Bəli, yox, oğlum da orada qalıbdır ha. Aydındır. Oğlumdan anamın yanında qalıb, bəli. Ananın, anasının. Yoxsa sizin... Yox, qızın anasının. Qızın? Qızın anasının. Uşaq ananın yanında qalıb da. Oğlumun həyat yoldaşı ilə oğlumun qaynanasının. Nə idi həyat yoldaşınızın adı? Sevinç xanım. Sevinç xanım. Yəni, uşaqlar öz anasının və ana nənəsinin yanında. Bəli, bəli. Gəlin Sevinç xanımı da qoşaq biz müzakirələrimizə. Hər vaxtınız xeyir olsun Sevinç xanım. Bəli, eşitirəm. Necəsiz? Salamlayırıq. Yaxşıyım. Elə siz də qoşulun bizim müzakirələrə. Biz məsələni aydınlaşdırır. Rafiq bəy gəlib, yəqin ki, artıq... Qaynatam. Qaynatanız. Necə olub münasibətiniz qaynatanızla? Mənim qaynatamdan bir narazılığım yoxdur, nə də qaynanamdan. Yəni, mənim yoldaşımla tutmadı da xasiyyətim. Yəni, mənim... Sözü kəsirəm, üzr istəyirəm. Buyurun, buyurun. Mənim qaynatamdan qaynanamla razılığım yoxdur. İndi oraya gedib nə deyirsə, deyir. Yox, sizi təriflədi, heç nə demədi. Yox, qəl nə deyirəm. Mənim qaynanam, qaynatamla razılığım yoxdur. Mənim yoldaşım Said qızı alıb bu dəqiqə. Sizə bir dənə... Kim alıb? Said qızı. Yoldaşım bu dəqiqə evində iki dənə əkiz uşağı var. Nikahdan kənar xanım. Yəni sizinlə rəsmi nikahda olduğu halda. Bəli, bu dəqiqədə mənə rəsmi nikahda. Dedi, indi qaynatız, efirdə reklam arası dedi. Dedi ki, mənim oğlumda günah. Ayrılmağımın səbəbkarı bu insan mənim yanımda xəyanət edir. Sayıqda qızla yazışırdı. Yəni evli ola-ola sizlə getdi. Evli ola-ola mənim yanımda sayıqda qızla yazışırdı. Ona hörmətsiz. Mənim ayrılmağımın səbəbkarı... Ona bir sual verim. Sevincə, eşdirsən məni? Eşdirəm, eşdirəm. Dünənlərim gecə saat 3-ə qədər mənlə yazışan WhatsApp-da sən idin, yoxsa qeyrisi? Mən idim. Mən yəni... Mən səndən ayrılmışam. Yaxşı edirəm, WhatsApp-a girirəm, girmirəm. Onun sənə heç bir daxlısı yoxdur. Sevin, sən üstüva biraz da nəsə bir şey gəlsə, mən uşaqlarıma ehtiyat edirəm, evlatlarımı böyüklərdən üzr istəyirəm. Mənim, eşdirsən, mən bir övladım var idi. Xəstəxanada yatmışdım, doğrudur. Mən bilirdi xəstəxanda yatıram. Mənlə niyə barışırdı, əgər mənə xəstə deyirsə? O bir dənə sualıma xayət edirəm. Siz xəstəxanada niyə yatmışdınız, Sevinç? Hə, o məni döymüşdü, elə bir vəziyyətdə idim ki, mən o xəstəxanda yatmaq vəziyyətində məcbur idim. O insan məni kəmərlə döymüşdü. Elə mi, Elçin? Sənin başını, nişanlı vaxtı sənin başını güzgüdə divara vuran mən idim, yoxsa sənin Elməddin də aynı idi? Səni evdə sürüyən, sənin qardaşlıq suallarıma cavab ver. Şəratma, bəli, mən həyat yoldaşıma bir şillə vura bilərəm. İndi də həyat yoldaşım var. Yeri gələndə hər bir insan ailəsində söz söhbət olur. Qeyri qanunu deyil, həyat yoldaşı sayılmır. Məndə sayılır. Səndə sayılır, mənim üçün qeyri qanunudur. Siz deyən kim olsun?
sual verirəm. Səni evdə, evin ortasında, həyatın ortasında sənin ügey qardaşın sürüb sürüyürdü, yoxsa mən sürücəm? Dəfələrlə dayıbın, dayılarının önəndə söyən sən idin, mən idim. Ögey deyil, bilirsiniz nəcədir, mən elə bir anamın onları... Elçin, bir saniyə, Sevinç xanım, bir sual verin, Elçin, söz verəcəm sənə, Elçin oldu adınız. Ümkünəsən danışırdı. Elvin. Elvindir, Elçin bir saniyə, Sevinç xanım, sizə bir sual verim, indi Elten bəy də sual verəcək. Elvin. Həqiqətən mi sizin ruhən, ruhu xəstəliyiniz var mı? Yox, ruhu problemim yoxdur. Üzr istəyirəm, çox üzr istəyirəm. Mən danışardım. Ruhu problemim yoxdur, məni elə bir kağızında sinir xəstəsi kimi çıxıb. Birinci, ikinci, mən ondan ayrılmışdım. Övladlarımız, özü o aldığım 60 manadır. Onu mən övladlarım üçün xərcləyirəm. Bir manat özümə xərcləyirəm ki, Allah mənim bəlamı versin. Çünki indiyə qədər aliment 4000 manat olub, o niyə alimenti ödəmir? Bir il yarımdır bu insan aliment ödəmir. Orada çıxmağımın səbəbkarı mən xəstə olduğum üçün yox. Birinci xəstə deyiləm, onu qəbul eləmirəm. Maricəli sağalmışam. O insan ora çıxmağının səbəbkarı alimentdir. Vəziyyət aydındır, xanım. Bu yerdə hər kəsin diqqətli bir məqama çatdırmaq istəyirəm. Xanımla, indi... Sevinç, xəttə gözlə zəhmət olacaq. Xanım efirdədir və artıq kifayət qədər məsələ ilə bağlı məlumat verdi. Və deyərdim ki, çox səlis danışır, sərbəst danışır. Yəni, xanımın söylədiklərindən, yanaşmasından, münasibətlərindən həmin xanıma ilkin olaraq hər hansı ruhu xəstəlik, yəni ən azından... Onun ağır formasında olması barədə Rafiq bəy eşidirsiniz bu fikir bildirmək nəysə demək yoxsan bir dəqiqə səbəb üzr istəyirəm. İşin hüquqi tərəfdən münasibət bildirmək istəyirəm. Bəlli oldu ki, nikahlarına xitam verilməyib və buna rəğmən uşağı saxlamadığına görə, hətta xanımın özünün də baxmağa borclu olduğu üçün onu da saxlamadığına görə aliment tələbi vardır və artıq borc hesablanıbsa, borcluqsa, bu deməkdir ki, bu barədə məhkəmənin qətnaməsi də vardır. Yəni, aydın olur ki, uzun müddət ərzində, uzun müddət illər ərzində bəlkə də bu borc ödənilməmiş qalır. 4000 manat. Düşünürəm ki, bu gün vəziyyətin bu ağır, belə deyək də, çətin vəziyyətə düşməsində məhz mənim subyektiv fikrimdir, ola bilsin ki, bu gün o yığılmış borcun ödənilməsində yaranmış çətinliklərdir. Ən azından. Üstəgəl qaynata nəvələrin istəyir. Söhbət budur. Bəli, siz qaldı ki, üzr istəyirəm, fikrimi çatdırım sonra. Yəni, alimentə görə edirəm. Münasibətlərdən başa düşdüm ki, xanımın öz qaynatası ilə münasibətlərində hər hansı bir gərginlik yoxdur. Bəyin bildirdiklərindən də belə başa düşülür ki, onun da öz gəlinə qarşı hər hansı belə konkret iradə gəlinin bir şey yoxdur ki, ona yazdığı kişilərə aid olmayan söhüşlərin mesajları var. O hansı dərəcədə sağlayır? Atanıza yazıb, Sevinç xanım. Olub mu, Sevinç xanım belə bir şey? Necə? Siz qaynatanıza təhqiramız sözlər yazmışsınız? Yox, mən qaynatama sübut elətdim. Mən ona bir şey yazdım. Saçından tutub sürüyürdün sən? Bəyində əfirdə göstərdim. Nədər, sənin anama qarşı hörmətin var ki, sən atamın... Anamı rayonda saçından tutub sürmüş bir adam olmuşsan, Allah üzvə baxıb ki, o günü mən rayonda olmamışam. Mənim xəbərim olmuyor. Bir dəqiqə deyəni. Sizin ananızı? Elvin, bir dəqiqə deyəsən, bir dəqiqə sən deyəsən. Hörmətli hüquqşünas, Amil müəllim, Amil müəllim. Hörmətli hüquqşünas, sizin fikirləriniz mənə necə deyərləri o qədər xoş gəldi ki, Allah sizdən razı olsun. İndi bir kəlmə sizə bir söz deyim. Mən yenə deyirəm, mən gəlinim haqqında efirdə başqa nəsə deməyəcəm. İstəyir nə olur, nə olur olsun. Amma mənim gəlinim qonşu kanallara çıxıb, bunu etiraf eləyib ki, televizidə bizdə indi onun diski var, televizirdə deyil. Xanım etiraf eləyir, xanım etiraf eləyir. Deyir ki, xanım, mənim gəlinim də üzr istəyirəm bu sözlərimə görə. Allah haqqı, mən gəlinimin əleyhinə danışma fikrim yoxdur. Gəlinim orada deyirsə ki, mənim xəstəliyim bu qədər dur. Anam gedib həkimlə danışıb, var da sizdə var ki, anam gedib həkimlə danışıb, mənim xəstəliyim bu qədər olmağını bu qədər yazırıb ki, biz alimenti yaxşı alaq. Yenə deyirəm. Üzr istəyirəm, aliment məbləği nə qədərdir? Bilmək olar. 273 manat 20 qəpik. Onun da deyir. 2 uşaq üçün. Körpə var, onu da deyəcəm. Xəlitən bəy, hə? 2 yaşında. 2 yaşında. Nə olar, bir dəqiqə bizim dərdimizdir. Acına bir dəqiqə. Bir dəqiqə. Allah eləsin ki, sizin sözünüz düz çıxsın. Gəlin, xanımın anası, Sevinç xanımın anası da qoşuldu xəttə. Bunu deyim, ondan sonra Sevinç xanımın anası danışın. Bizim əlimizdə iki sənət var.
bir sənətə görə mənim gəlinim ruhu xəstədir, bir sənətə görə mənim gəlinim sağlamdır. Mən xahiş eləyirəm ki, əgər o sağlamdırsa, ona ruhu xəstə verilənlər haqqında cinayət iş açılsın. Əgər mənim gəlinim, bundan inanın ki, əl çəkməyəcəm. Mənə bu sənət çox gözəldir. Allahdan istəyirəm ki, mən gəlinim sağlamdır. Rəfiqə xanım, hər vaxtınız xeyir olsun. Mən istəyirəm ki, mən ona sağlam xəstəlik kağızı verən var. Bir saniyə. Rəfiqə xanım, salamlayırıq bir daha sizi. Sevinç xanımın anasıdır xəttə. İşdirsiniz də. Sevinç xanımın anasıdır. Rəfiqə xanım, sizin qızınız həqiqətən mi ruhu xəstədir? Xəstədir. Ruhu xəstədir mi? Xəstədir, mənim qızım. Xəstədir, Rəfiqə xanım. Soruşuruq, belə bir iddia ilə gəlib qarşı tərəf. Rəfiqə xanım xəstədir. Bir elə həkimlər ona diaqnoz qoyubdu, xəstəliyi niyə demədi ki, onlar deyir. Aydındır. Məştəxada da yoxladıq, deyil, hər yerə gedib mənim qızım. Nə biz ora gələsi deyilik, get versin, nə bilirlər eləsinlər. Nə hüquq şünas? Mənim sizə iki dənə, belə nətər deyərlər, sualım var. İki dənə sizdən istəyim bu sualları nətər deyərlər, bir bədbaxt ata kimi verirəm. Bir zulüm çəkmiş ata kimi verirəm. Aydın, aydın, aydın. Ağıllı ol, bizim qanımız var, mərfətimiz, qanacağımız var. Danışma. Aydındır. Mənə deyə bilərsinizmi ki, 2011-ci ildə, mənim suallarım var da, bir-iki dənə. 2011-ci ildə mənim o gəlin gətirdiyim adamı nikaha bağlatmışam, eləmişəm Həbibova Sevinç yolçu qızı. Familiyamı vermişəm. Bu insan 2013-cü il... Bir dəqiqə. 2014-cü ildə Xurşudova Sevinç yolçu bəy qızı adı ilə dispanserdə yata bilər. Dələduzluq dör bu. Biz nə qədər dispanserdə axtarırıq? Onun öz soyadı nədir? Əsl ata soyadı. Ata soyadı 2011-ci il. Hələ başqa sualım. Üzr istəyirəm, bu xanım efirdədirsə. Xanımın anası efirdədir, xanım da. Bu suala belə deyək də, o bir açıqlama versəydi, mən ona hüquqi baxımdan da bir münasibət bildirəm. Sevinç xanım xəstə olsun. Ki, bu mümkündürmü? 2011-ci ildə mənim oğlumla nikaha girib, Həbibova Sevinç yolçu qızı ola ola, 2014-cü ildə gedib ruhi dispanserdə yatır Xurşudova Sevinç yolçu bəy qızı. Üzr istəyirəm, bir şey deyək. Həbibova sizin familiyanız necədir? Mən Həbibova. Sizin, bəs qız familiyası nədir? Xurşudova. Xurşudova, öncəki familiyası. Bəli, bir dəqiqə hələ sualımı qutarmamışam da. Hətta, artıq o dediyi 60 manatlıq kart var ha. O kartı alanda Həbibova Sevinç yolçu qızı idi Allah. Siz dələduzluq nəyə deyirsiniz? Aydındır, Eltən bəy, sualınız varmı? Sevinç xanıma sual verin. Mən istərdim bu məsələni bir yerdə araşdıraq. Yəni, onlar olmaz verilişində bu məsələni işıqlandıra bilərik. Yoldaşın bildirikləri məsələ araşdırma tələb edən məsələdir. Bir dəqiqə, mən hələ sözümü bir tərəfində qutarmamışam, müəllim. Bizim aliment verməklə mən Rəfiqə bacıma bildirdim ki, mən sənə 273 manat 20 qəpiyi verməyəcəm. Mənim 121 manatlı kartım var. Onu verirəm sənə. Mən onu sənə vermirəm. Uşaqların yaşaması üçün verirəm. Razılaşırsan sən məndən, razılaş. Mən gedəcəm torpaq yiyəcəm. Nə qayıracam, sənə onun dəxli yoxdur. Sənə vermirəm. Sənin o iki dənə uşağa görə siz inanmayasınız. Bizim bu mübahisəli işimizdə avqust ayında mən gəlinim, mən evimdə olum. Mən kənddən, ay qardaşlar, kənd adamıyıq da, kənddə nə olar? Meri, meyvəsi, qatığı, südü, nəyi? Əlbəttə. Yəni, bir dənə də bir söz deyim, hörmətli hüquqşünas. Mən yenə deyirəm da, dünyaya verilmiş bir söhbət oldu. Lənətlənmiş adam olmaq istəmirəm. İstəmirəm, qorxuram o şeydən. Ona görə mən o iki uşağın həyatından oynamaq istəmirəm. Sizə bir dəqiqə sual verim, Rəfiq mənim. Rəfiq mənim, sizin iki dənə... Yox, əsəbləşməyin, başa düşürəm, agresivsiz hamı yaşaya bilər bu şeyi. Evlada görə gəlib çıxmışsınız bura, aydındır, fikiriz, çox gözəl anlayırıq sizi. Sizin iki dənə gül parçası qız evladınız var. İndi ondan da deyəcəm. Qız evladınız var, yəni nəvələrinizin nəzər. Bəli, evladınızdır sizin, canınızdır. Evladdan əzizdir sizə.
İki dənə qızınız yetişir. İki qız yetişir, böyüyür. Onu atası da bilsin, siz də bilin. Yəni sizin çox gözəl fikrinizlə razılaşam, düz kartımı verirəm, o uşaq gücünüz ona çatır, sizin gücünüz ona yetir ki, mən də bunu gücüm çatanı verirəm, mənim nəvələrim böyüsün. Ona da yetmir, ona da yetmir. Ən azından mən belə hiss elədim, gəlinin də danışığından hiss elədim, sizin də danışığınızdan. Lab ev sözsüz gör əzabsız olmur ataların, anı ilə evlat da bir-birinə, atı ilə evlat da bir-birinə üz-üzə gəlirlər. Amma mən o gəlinin danışığında, efir danışığını gördüm, çox bəyəndim. Çünki o sizə qarşı, gördü sizdən narazılıq eləmir. Siz dedi, yəni elə dör, elə dör, elə dör oğlum, elə dör. Sevinç xanım. Oğlum elə deyil, siz səhvsiz. Sevinç xanım. Qoyun bir dəqiqə bir sözü deyim. Aydın ne, bir saniyə bir sözü deyim. Mən danışım, yoxsa telefonu yerə qoyun. Rafiq bəy, bir saniyə. Sevinç xanım, bir məsələni soruşaq. Bax, hüquqşünasımız Elxan bəy də burdadır. Mənim soyadımı dediniz, mənim subaylıq soyadım Xurşudovadır. Aydındır, onu dedik, etiraf elədi. Amma deyir ki, saxta sənədlər düzəltmişsiniz. Xeyr, mən heç bir saxta sənəd düzəltməmişəm. Mənim sənədlərimin hamısı doğrudur. Axı, bu insan nə tər ola bilər, bir sənədə görə ruhu xəstə olsun. Elxan bəy, siz nikaha girəndən sonra artıq başqa soyadı götürmüşsünüz. Yox, mən bir dənə sual versəm olar. Buyurun, buyurun. Bu məsələni aydınlaşdırın. Məndən zak, o harada görünür ki, o məndən zakıda ola başqasına evlənmək. Yox, o başqa mövzudur, xanım, o başqa mövzudur. O xəyanətdir. O başqa mövzudur. İndi hal-hazırda biz başqa bir məsələni aydınlaşdırmağa çalışırıq. Danışıma görə, mən ikinci övladıma hamilə olarkən, o insan 3 aylıq, mən 5 aylıq hamilə olarsan, o 3 aylıq hamilə idi. O indi aldığı qadın. Sözsüz ki, qanunla yalnız bir nikaha, rəsmi qaydada bir nikaha yol verilir və hər hansı ikinci nikah olarsa, bu qanuni baxımdan, yalnız qanuni nikaha bir halda yol verilir. Bir dəfə yol verilir. Yəni, bu nikahdan kənar münasibətləri istisna etmir. Düzdür, xoşa gəlməyən halda. Bu, yaxşı bir bəyənləsi bir şey deyil. Xəyanətdir. Lakin, nikahdan kənar münasibətlər olur. Yəni, bu cəmiyyətimizdə tez-tez rastlanılan hallardır ki, öz ailəsi, rəsmi nikahda olduğu ailəsi ola başqa ailələr olur. Bu, başqa mövzudur, bəyənilməyən halda. Şəxsən mənim tərəfimdən bir subyektiv fikirdir bildirirəm. Qaldı ki, soyadı məsələsində biz aydınlaşdırırdıq. Hörmətli qonağın da bildirdiyi, Rafiq bəyin tutduğu iradı da mən haqlı hesab edirəm ki, şəxs nikaha daxil olduqdan sonra və o soyadını dəyişdikdən sonra təkrar olaraq, artıq onun soyadı dəyişibdir. Təkrar olaraq hansısa bir yolla... İndi o yolu gəlib belə eləyək, bir anons yoxdur, bildim. Mən sizi olar olmazsa bu məsələni... Sənətlər əldə etməyi və yaxud da ki, sənətlər əldə etməyə çalışması da məncə doğru... Rafiq qardaş təmiz insandır. Rafiq qardaşın oğlu atasından xəbərsiz, icazəsiz gedib özü üçün evlənib, girib o xanımın evinə. O xanımın da nəvazişi, filanı, filanı, bayaq deyir, pulu, parası filan. Nə oldu bu xanım... 7 il, 8 il ağıllı oldu, 9-cu il ağlı başından getdi. Yəni, o əvvəlcədən bunlarda o hərc-mərcli olub, onun üzərində hakimiyyət qurulub, qaynana və yoldaş tərəfindən. Bəli, arvadın evinə gedib. Bəli, gedib ora. Görmürsünüz, dayısı gözünü qabağında arvadın bu kişidən vaxtında xeyir dua alsaydı, icazə alsaydı, belə də olmazdı. Buna xeyir dua verişdir. Hə, də gərək tanıyardız. İnsan tanımasa necə ilə qura bilərdik? Elxan bəy, buyurun. Söz soruşum sizdən. Bu dediyi ki, məsələ var, yəni soyad dəyişib, müəmmalı məqamlar var, sənədlər var. Bunu biz şənbə günü üçün olar olmaz da sizlə bir yerdə müzakirə edək, lap o mərkəzlə də olar mı əlaqə saxlayaq, bir araşdıraq. Çalışarıq, o, bəli, böyük məmnuniyyətlə iştirak edərdim. Mütləq, olar olmaz və şənbə günü mütləq Elxan bəylə. O, araşdırmamızı da bilavasitə efirdən əvvəl aparaq mütləq, və mütləq. Artıq hazırlıqlı şəkildə Amil mənlə. Mütləq, sizə söz verirəm ki, o məsələ, o sənədlər yox, danışacaq sizə, yəni danışır, reklamlara çıxar danışır. Amil bəyin bildirdiyinlə mən tamamilə razıyam, çünki siz dediyiniz hal elə bir şeydir ki, onu araşdırmaq lazımdır. O sənədli dediklərinizə baxmaq lazımdır, bir nəzər getirmək lazımdır. Verilişimizin baş sponsoru Uluxanlı Tikiş Evinə məxsus vahid məktəbli geyimlərdir. Mövsüm yaxınlaşıb, artıq bir gün ərzində, yox, hətta bir neçə saat ərzində geyimlər ünvana çatdırılır, çox keyfiyyət. Qiyməti də münasibdir, çatdırılma qiyməti də münasibdir. İnstagramdan Uluxanlı Tikiş Evi yazaraq da müraciət edə bilərsiniz və təşəkkür edirəm Vahid Uluxanlıya ki, bu yaxınlarda bizə müraciət edən bir neçə ailəni bax bu qeymlərlə təmin elədi, təmənnasız təmin elədi. Dedilər ki, bəs ehtiyacımız var, imkanımız yoxdur və bax elə şeyximiz dediyi kimi Uluxanlı adına yaraşar formada o yardım elədi. Minnətdaram Vahid müəllimə.
Var, hər yerdə var. Yəni, əsas da ki, ticarət mərkəzlərində var, offsite mağazalar şəbəkəsində var. Əsas da zəng edirsiniz, heç getməyə ehtiyac yoxdur. Bir gün çəkmir ki, geyim ünvana çatdırılır. Bəli, bəli, çox keyfiyyətlidir. Təşəkkür edirəm Aqil Uluxanlıya və Vahid Uluxanlıya. Digər sponsorumuz bizim ev mebel şəhəridir. Başı Sumqayı şosesində yerləşir. Mütləq davam edəcək xəbərlərdən sonra bu məsələ davam edəcək. Bizim ev mebel şəhəri Bakıda, nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bütün dünyanın ən məşhur brendləri məhz bizim ev mebeldə satılır. Nömrələri ilə əlaqə saxlayırsınız. 408-7108, 408-7188 deyin ki, gəl dərdini danış. Verilişin Amil dedi ki, yeni evlənənlərə hədiyə var, özləri sizə deyəcəklər, yaxınlaşın, sürpriz hədiyələr sizi gözləyir. Digər təşkilatı dəstəyimiz isə Ağsu şəhərində yerləşən Betül Ticarət Mərkəzinə aiddir. Burada kostyumlar, kişi, qadın geyimləri, iğnədən sapa kimi nə istəsəniz var. Yəni, çox qiymət baxımından da çox keyfiyyətlidir, parça baxımından da keyfiyyətlidir. Yəni, əlinizə alanda o geyimləri, o tekstili biləcəksiniz ki, həqiqətən də Betül bir başqa aləmdir. Hörmətli Ağsullar və şəhərin qonaqları, müraciət edin Betül Ticarət Mərkəzinə. Kürdəmir, Şamaxı, əhli də məhz Betülə yaxınlaşa bilər. Düz Oşlamba deyilən bir ərazi var, o polis bölməsinə yaxın. Bax, orada 3 mərtəbəli ticarət mərkəzidir. Dediyim kimi, bura gələn qonaqlarımız haqqında məlumat verim, anons verim ki, baxın, deməli, evini yandırıblar Sadıqov, Faiqin reklamlardan sonra, xəbərlərdən sonra danışacaq və sübut eləyib ki, qonşu evini yandırıb, amma şikayəti var, yəni əlində sübutu var. O cümlədən gələn Şamil, Tahir bəy isə bacısı kredit götürüb, bankdan kredit götürüb, indi evini əlindən alırlar. Siz də gizli qalan cinayətlərdən bizə xəbərdar edə bilərsiniz, gəlib etiraf edib ictimailəşdirə bilərsiniz ki, biz də bu məsələləri aydınlaşdıraq. Anonslar, daha sonra hər gün informasiya proqramı, daha sonra buradayıq. Danışacaq, danışacaq, narahat olmayın. Ona görə də davam edirik bir daha hörmətli tamaşaçılarımız. İnformasiya dəstəyi olan saytlara bir daha təşəkkür edirəm. Mətbuat az, minval info, xəbəral.az, unikal.org saytına. Faiq bəy gəlib bura. İndi Rafiq bəy, sizə söz verəcəm. Götürün mikrofonu Faiq bəy. Rafiq bəy, mikrofonu verin. Faiq bəyin məsələsi nədir, İltən bəy? Deməli, məsələsi odur ki, qonşusu evini yandırıb, əvvəl mübarizə aparıb, sübut eləyib ki, evini qonşusu yandırıb, düzdürmü? İndi danışacaq, amma məhkəmənin o qərarı var ki, 5000 manat təzminat, ondan narazıdır. Dəymişliyənin ödənilməsi ilə bağlı qərardır, məhkəmə qərarı. Mikrofonu yaxın tutun. Danışın Faiq bəy, nə baş verir? Başdan danışın, qısa. 2013-cü ildə qonşu tərəfindən ev yandırılıb, uşağın üstünə yıxdılar da, nəyəsə, o oldu, keçdi qutarı. Məhkəməyə verdim, məhkəmədə aydınlıq getdi, 5300 nə qədər pul kəsdilər. Sonra ikinci dəfə məhkəməyə gedəndə dedi, sən uşaqların həddi bulağa çatıb, onlar özləri ərzə verib, o pulun qalanını özləri ala bilərlər. Mənə ayırdılar 3300 nə qədər, bu qaldı, mən 3300 manatımı aldım. Qaldı uşaqlarınki, uşaqlarınkini də verdi məhkəməyə ora, bura, 2339 manatdır nə qədərdir burada. İndi onun qərar çıxardıblar, veriblər, ayda 23 manat mənə pul, mənə deyəndə uşaqlara 23 manat pul verirlər, bu da çəkir 8 il. Mən də xarj edirəm ki, bu ondan qabaq aldıqlarımı 1 il 6 ay almışam, bu da çəklərim, bu da az. 3300. İndi 2000-i mən 8 verin qəbzlər mənə. Mən belə başa düşdüm ki, deməli, evin yanması, yandırılması faktı daha doğrusu. Məhkəmə tərəfindən bəli, müəyyən olunubdur və təqsirli şəxs üzərinə dəymiş ziyan ödənilməsi ilə bağlı məsuliyyət qoyulubdur. Və təqdim elədiyiniz bu siyahıdan da belə başa düşdüm ki, siz bəli, 3384 manatdır yəqin ki, almışsınız və bildirirsiniz ki, dəymiş ziyanın qalan hissəsi artıq
ta fəaliyyətli, qabiliyyətli hesab olunan şəxslər olan övladlarınıza ödənilməli olması müəyyən olunub məhkəmə tərəfindən və qalan hissənin övladlarınıza ödənilməsi olması müəyyən olunub məhkəmə tərəfindən və bildirirsiniz ki, o borcun ödənilməsi hər 3 nəfərə münasibətdə ayda 23 manatdır, yoxsa bir şey dəqiqləşdirəm. Dayı, mikrofona, Faik bəy, mikrofona danışın. Hər nəfərə 2300 manat. 2339 manat. Bəli. Bunu indi birinci bölüm, məsəl üçün orada qədər də var da, kimin adına nə qədərdir? Aydındır. Hə. O 5000 kəsimlərə, o 5000 sizin evinizin dəyəridir mi? Çox maraqlı. Evin dəyəri də orada olmaz. Nəysə, yanan malların dəyəridir. Hə. Deməli, hissəvi. İndi bir hissəsi məni ilə yoldaşıma görə verdilər, 3384 manat. Qaldı orada 2000 nə qədər? Bəli. Orada 2000 nə qədər? O da dedi ki, oğlanların özü həddi buluğa çatır, zəhmət çəksin. Bəli. Mənə təqdim olunan sənədlərdən məlum olur ki, bəli, burada bu ən azından icra sənədi üzrə müəyyən olubdur ki, siz dediyiniz məbləğ 3 nəfər sizin övladınıza ödənilməlidir və həmin məbləğin borclu şəxsin belə deyək, pensiya məvacibinə 50% həcmində tutulmalı olması müəyyən olunub. Bəli, bəli. Buna münasibət olaraq bildirim ki, pensiyanın, yəni pensiyada bildiyimiz kimi gəlir hesab olunur və icra sənədi üzrə tutulmalı, tutma yönəldilə biləcək vəsait kimi pensiya məbləği də gəlir kimi qəbul olunur. Pensiya məbləği tutalım ki, bir 200 manatdırsa, qanun yalnız həmin məbləğin 50% həcmində həddinə qədər hissəsini tutulmasına yol verir. Buna da necə hansı hallarda yol verilir? Yəni icra orqanı, icra məmuru konkret olaraq bu icra üsulunu hansı hallarda seçir? Yalnız o vaxt ki, borclu şəxsin, yəni o vəsaiti ödəməli olan şəxsin əmlak vəziyyəti öyrənilir. Yəni onun həmin məbləği bir dəfəyə ödəmək üçün kifayət qədər yetərli ola biləcək əmlakı araşdırılır, onun gəlirləri araşdırılır və sözsüz ki, bu əmlak aşkar olunmadıqda, gəlirlər müəyyən edilə bilmədikdə qalır yalnız borclu şəxsin pensiya gəliri. Və qanun da yalnız onun 50% hissəsini tutmağa imkan verir. Mənim izahım, məni maraqlandıran nədir? Nədir siz? Tələbiniz nədir? 4 manatı bir ilə necə ödədi, bunu ödəyə bilmir. 2239 manat pulu niyə 8 ilə almalı? Niyə? Sizə, bax, təqdim elədiyiniz həmin ki, evdir, həmin 200 manat, 50 manat, 500 manat, 200 manat valideynlərdir. Həmin valideynlərdir. Bir dəfəyə hətta olubdur ki, mən bir dəfəyə istəmirəm. Yaxın tutun. Yəni, mən 8 il yaşayacağım, mən bilmirəm yaşayacağım. Hörmətli qonağımız, hətta bir dəfəyə mən görürəm ki, 500 manat da ödədiyi olubdur, 50 manat ödədiyi də olubdur, adətən 200 manat ödəyibdir və belə olan halda deyirsiniz ki, niyə görə indi hissə-hissə ödəmək məcburiyyətindədir, daha doğrusu almaq məcburiyyətindədir, nəyə görə? Sualım var, bir dəqiqləşdirmək istəyirəm. Bu vəsaiti kim ödəyirdi şəxsən? Onu ödəyib atası. Bəli, çox gözəl, belə deyək də. Cavab oldu, məni qanə elədi, ən azından atası ödəyibdi, siz bildiriniz ki, atası ödəyib. Axı, borclu şəxs icra sənədinə görə atası deyil, özündür. Mən sizə başa düşünəm, düşdüyünüz vəziyyəti başa düşünəm və haqlı olaraq da iradlarınız var. Haqlı olaraq. Sizə bir şey diqqətinizə çatdırım ki, əgər həmin şəxsin, ola bilər, yəni bu təcrübədə var və bundan geniş istifadə olunur ki, borclu şəxs özünə məxsus əmlakı digər şəxsin adına keçirilir ki, onun əmlakı olmasın. İcra məmuru, müvafiq icra orqanı bu vəziyyəti araşdıra bilər və əgər müəyyən edərsə ki, borclu şəxsin başqa şəxsdə bir əmlakı var, ona tutma yönəldə bilər. Bəli, onu da araşdırıb çək. Heç araşdırma, getməyib, heç bir şey. Demək, kömək etmək olar, yoxsa axırı qanun-qanundur, qəbul edilir. Sözsüz qanun-qanundur, amma yenə də hesab edirəm ki, araşdırmaq və dediyim istiqamətdə hərəkət edilərsə və hər hansı gizli əmlakı aşkar oluna bilər, başqa üçüncü şəxsdə əmlakı müəyyən oluna bilər. Bu əmlakı tutma yönətməklə borcun ödənilməsini təmin edir. Kömək edə bilərsiniz, Mətən bəy. Mənə maraqlıdır ki, o pulu verən adam bunu da verməlidir. Faik bəy, yardım edəcək sizə mütləq, inşallah. Verilişdən sonra birinizin kontaktını götürün və gələn həftə sizi yenidən çağıraq və ona görə... O, mənə elə çağırın ki, mənə... Rafiq bəy, siz söz verəcəm, hələ vaxtımız var. Gəlin bu məsələni də aydınlaşdıraq. Elçin bəy bizə gəlib, daha doğrusu Tahir bəy, Elçin bəy gələsi olmadı. Tahir bəy, götürün mikrofonu, xoş gəlmişsiniz, necəsiniz? Təşəkkür edirəm. Bağışlayın, sizi də çox gözlətdik. Tahir bəy bacısı, biraz əvvəl anonsu verdim ki, kredit götürüb
evinin adı, evinin sizin evinizin adı qoyub da banka. Doğma, bəli, doğma. Bacınız götürdü, evi qoydu banka. Ödəmədi bankın pulunu. Elə bil 27 avqust 2015-ci il tarixində kredit götürdü. Uca səslə danış. Ail 27 avqust 2000 deməli 15 tarixində götürdü. Dolların 1.05 məzənnəsi ilə. Dollar ki qalxdı, yəni o qalxana qədər ödədi müəyyən qədər. O artım qalxandan sonra nə qədər pul götürmüşdü? 20.000 ABŞ dolları. Bacınız nə deyir bu məsələyə? Ödədi qrafik üzrə aylığı deməli 623 dollar idi. Onu ödədi bir xeylaq. Dollar ki bahalaşdı. Ödəniş axsadı. Yəni dayandı yəni. Ev alırlar sizdən, hə? Bəli. İndi ev alırlar sizdən? Bəli, bəli. Nə deyir bank? Gəlir yəni deyir ki, məhkəmə elə bil 7 sentyabr 2018-ci ildə gəldi. Dedi, bəs bir neçə gün bundan qabaq? Bəli, bəli, müsadirə eləyəcəyik. Belə. Bizdə qaldı. Evə nə qədər qiymət qoydular? Hər rac evə elə bil ki dəyərindən aşağıdır. Özür sata bilər. Üzr istəyirəm, bir şey dəqiqləşdirim, çox maraqlıdır. Sizə hərraç barəsində hər halda bildiriş gəlib. Yəni artıq müəyyən olunmuş borca tutma yönəldilməsi, ipoteka tutma, ipoteka ritm etmə yönəldilməsi barədə məhkəmə qərarı olubsa, bunun icra qaydası belədir ki, əmlak hərraca çıxarılır və hərracdan satılmaqla əldə olunmuş vəsait borcunun ödənilməsi. Məktublar gəlir. Bəli, bildiriş, mən bir şey dəqiqləşdirmək istəyirəm. Orada əmlakın ilkin satış dəyəri nə qədər müəyyən olunub, nə qədər göstərilibdir hərraç bildirişində? Birinci kərə 35.000 manat. 35.000, bəli. Bir şey dəqiqləşdirim ki, bildirir ki, birinci dəfə. Bu hərraç bildirişi məktub gələndə bir neçə dəfə gəlir. Yəni hərraç ilkin satış dəyəri ilə bir dəfə keçirilir, baş tutmadıqda təkrar hərraç keçirilir. Bu zaman əmlakın dəyəri ilkin satış dəyərindən 15% aşağı düşür. Və təkrar hərraç zamanında əmlak satılmazsa, bu halda əmlak artıq təkrar hərracdakı dəyərindən də 25% çıxılmaqla tələbkara təklif olunur. Yəni banka siz deyiniz halda təklif olunur. Və bəli, bu əmlakı bank artıq əldə edə bilər. İndi siz mən ona görə sual verdim ki, əmlakın ilkin satış dəyəri nə qədər idi? Borc 15.000 ABŞ dollar idisə və götürək ki, əmlakın ilkin satış dəyəri, əmlak nədən ibarət üzr istəyirəm, mənzildir. Bəli, bəli, mənzil. Həyət evi. Hesab eləyək ki, bina evi. Neçə otaq? Hesab eləyək ki, 40-50 min civarında əmlakın ilkin satış dəyəri müəyyən olunsa, bundan hesab edin ki, 15% və daha sonra da 25% çıxılandan sonra orada elə təxminən borcun da ABŞ dollarının manat ekvivalentini nəzərə alsaq, belə çıxır ki, yoldaş hələ əmlakı əlindən çıxandan sonra da banka borclu qalacaq. Yəni belə bir çətin ağır vəziyyət. Bəli, Leylin qarşısında. Hansı tərəfdə? Neçinci mikrofon? 10-cu mikrofonda. Ha, Leylin qarşısında. Neçinci mərtəbə? Yəni 5-ci mərtəbə. Aydındır. İndi bir söz söyləyin Mətən bəy. Hüquqi tərəfdən heç bir şey eləmək olmur onda belə çıxır. Mən bir şey qeyd edim ki, bəli, çox doğru buyurursunuz. Əgər əmlak artıq hərraca qədər gəlib çıxıbsa, bu deməkdir ki, əmlakın belə deyək, söz ayrılıqları oldu ailədə. Qanun qüvvəsini almış məhkəmə qərarı yəni, hər bir ailə üzvlərinin qanun qüvvəsini almış məhkəmə qərarı olan halda biri dedi, bu məsələni mübahisələndirməyə qanun yol vermir. Lakin qonağımız çıxışının əvvəlində bəli bildirdi ki, bu borcu bacısı faktiki olaraq bacısı əldə edib. Yəni qol çəkib götürsə də məbləği onun adına mı olub pul? Bankda onun adına. Mənim adım adım. Bankda da bunun adına da. Qardaşın adına. Yox, mən bir şey tövsiyə eləyərdim. Yəni, vəziyyətdən, yaranmış vəziyyətdən bir çıxış yolu kimi bir tövsiyəm olardı. Əgər bacınız faktiki olaraq borclu olan şəxsdirsə və bu borcu sizin qarşınızda etiraf edirsə. O işin belə deyək. Etiraf edirsə olan halda, elə olan halda borcun etirafı barədə bir sənəd, rəsmi sənəd aranızda tərtib edə bilərsiniz. Bəli, siz sözsüz məhkəmə qərarı ilə bank qarşısında borclusunuz. Lakin bacınız da elə olan halda sizin qarşınızda borclu olacaqdır və sizin də
öz növbənizdə o borcu bacınızdan rəsmi qaydada artıq tələb etmək hüququ əldə etmiş olacaqsınız. Artıq sözsüz, artıq qalır o borcu bacıdan necə almaq bu məsələnin digər tərəfidir. Mən belə hiss etdim ki, oğlumuz dediyinə görə mənə gəl ki, ailənin içində birlikdir. Münasibətiniz necə olur? Münasibət birdir. Yəni, burada başqasın. Bacınızın adı nədir? Şəhla. Şəhla xanım, hər vaxtınız xeyir olsun. Məndən bir söz, hə, mehribansız. Şəhla xanım. Zübdə mehribansılıqdır, yəni. Alo. Allaha şükür, mehribansız. Yox, yəni ki, olsun ki, yəqin ki, bir yerdədirlər, prosta müəyyən səbəb. Ayrı evi var bacımın. Belə deyək ki, müəyyən gözləntilər var ki, bəli, bu məsələlərdə bu, belə deyək, dollar kreditləri ilə yaranmış borclar üzrə məsələlərə müəyyən aydınlıq gələcək. Bunlarda artıq qətnamə var. Artıq qətnamə var, yalnız qanunda belə bir şey var. Sözsüz qanun qüvvəsinə almış qətnamə olduğu təqdirdə. Gəlin belə eləyək, münasibəti soruşaq, necə olur bacı ilə münasibət? Biz ailəlikcə, elə ki, ailədə biz 5 uşaq olmuşuq, 4 bacı, yeganə oğlan, mən, qardaş. Biz bir-birimizə bağlı mehriban olmuşuq. Yəni, bacım da gəldi, dedi, ehtiyacım var, öz evinin kupçası olmadığına görə dedi, dədə evidi qoyaq. Bacınız ailəlidir, oğlum, qurbası. Bəli, bəli, ailəlidir. Yoldaşı nə deyir bu məsələyə? Bacınız nə deyir? Bax, gedib qapısını döyürsən ki, ay bacı, mən niyə bu hala saldın, nə deyir? Heç nə deyir, ödəyəcəm, nə bilim, gah məhkəmələrə apelasiya etiraz eləyir, belə. Bəs aranız dəyibmi son zamanlar? Soyuqluq yaranıb mı? Xeyr, soyuqluq yaranmıyıb. Bacınız... Sadəcə bacıma deyirəm ki, özün bax da, gör, evdə öz anan var, mən özümü qoyuram qırağa. Ailəli sən, sən? Bəli, bəli, ailəliyəm. Yəni, çox öz ana bacı var. Bacı qoşuldu, sonra məsələni bilər-bilməz telefonu bağladı. Deyiləsi söz yoxdur. Deyiləsi, doğrudan da deyiləsi söz yoxdur. Hər bir halda mən tövsiyə edirəm, aranızda borcun etirafı ilə bağlı bir sənət tərtib edir. Harada eləməlidir, notariusdan mı yoxsa? Notarial olsa daha yaxşı olar, amma yetər ki, bu yazılı ən azından öz şəxsi imzası ilə, xətti ilə ifadə olunmuş bir sənəd olsun ki. Sözsüz, mən tərtibatını da kömək edərəm. Yalnız bir şərt var ki, onu bacı etiraf etməlidir və qəbul etməlidir. Eləsin, ananız var da, ana tapışırsın ki, qızım, başa salmaq lazımdır ki, onu ev çıxmasın da əldən. Üzr istəyirəm, evin çıxmağı məsələsində bu, belə deyək, təsir etməyəcək. Satıla bilər, artıq qiymətə satıla bilər. Evin bank tərəfindən əldə olunması və yaxud da ki, hərracdan satılması məsələsinə birbaşa təsir etməyəcək. Yalnız, mən dediyim, təklif elədiyim məsələ onun həmin vəsaiti sonradan ala bilmək imkanını bərkitmiş olur. Necə ala bilmək? Yəni ki, rəsmi olaraq tutalım, hesab edək ki, əmlak da getdi və borcun da bacıdan tələb eləmək imkanı qaldı. Həm mənzil əldən çıxmış olur, həm də, bəli, heç olmasa sən yəni, bacınız rahat olmasın da. Amma bir şey də deyim, bugün bəli, məhkəmənin qərarı ilə müəyyən olmuş hal da olsa ki, əmlak satılmalıdır və borcuna, mən təcrübəmdən çıxış olaraq, çıxaraq bildirmək istəyirəm ki, bir çox banklar, əksər banklar bu kimi hallarda, belə bir vəziyyətlərdə anlaşımla yanaşırlar və borcu şəxslərə kömək eləməyə, belə deyək, səy göstərirlər. Bəli, əmlak borc müqabilində balansa, belə deyək də, əmlak bankın mülkiyyəti kimi qəbul oluna bilər. Yalnız bir şey də deyim ki, banklarda, banklarda, yəni kredit təşkilatlarda həmin əmlakların borc müqabilində öz mülkiyyətlərindən götürülməsindən maraqlı deyirlər. Hörmətli hüquqşünas, bir dəqiqə sizə bir deyirlər. Soru. Banklar borcun ödənilməsindən maraqlıdırlar. Bu, düzdür, bir qədər iqtisadi məsələdir. Yalnız mən təcrübəmdən çıxış edib bildirirəm ki, bu həqiqətdir ki, banklar həmin əmlakı balansa götürməkdə, mülkiyyətə qəbul etməkdə maraqlı deyirlər. Yəni, sizə müəyyən güzəşt edə bilərlər, sizə kompromisə gedə bilərlər. Yetər ki, siz özünüz tərəfindən həmin borcunu və yaxud da bacınız tərəfindən ödənilməsini nümayiş etdirmiş olun. Bir dəfələrlə. Bir dəqiqə, icazə verin, Yıldaş Hüquqşünasdə, hörmətli Hüquqşünasdə bir sualım var. İndi bank hərraca çıxardı da bu evi, eləmi? Yəni, banka borcu olduğuna hərracı bank qoyub, qiyməti qoyub, bəli. Amma ola bilsin ki, bu özü hərraca çıxıb, özü gətirsin, müştəri gətirib, sata bilsin. Mən dediyim məsələlərdən biri odur, əsas köməkliyi odur. Kompromis dediyim halda, məhz siz çox doğru buyurdunuz və vaxtında qeyd elədiniz ki, bu siz dediyiniz həll yolu variantlardan biridir. Bəli, ən vacibi. Bəli, şərait yarada bilər. Kredit təşkilatı ki, bəli, özü satsın da, batmasın da, batır olsun da. Alıcı tapsın,
Bank yenə də qeyd edirəm ki, bir çox hallarda əsasən borcun ödənilməsində maraq olur. Ona görə. Yəni, bunun mənbəyi nədən aslı olacağı bank üçün maraqlı deyil. Aydındır. Təşəkkür Eltən bəy, minnətdarıq. Biz qaydaq. Yaxşı mı Tahir? Bax siz də Eltən bəyinə məsləhətləşərsiniz, o dediyi kağızı da ala bilərsiniz, yaxınlaşarsınız. Mən xahiş eləyərim yenə də Eltən bəydən bu məsələni sadəcə nəzarətdə saxlayaq. Qayıdırıq Rafiq müəllimi, deyəcəyi məsələlər var idi, gəli də qoşuldu. Buyurun Rafiq bəy. Giriş verdim bu sözlərə. Ən axırda, ən əvvəldə demək istədiyim bir dənə söz var. Çox hörmətli hüquqşünasımız, sizə müraciət edirəm. Biz ikinci rəyə biraz inamımız ona görə aşağıdır ki, siz indi orada kadrlarda görəsiniz, o bizim diskimiz var. Gəlim televizorda çıxıb deməklə ki, mənim xəstəliyim bu qədə idi, anam gedib həkimlə danışıb, bu qədə yazdırıb ki, biz alimenti yaxşı alaq. Plus, bu çətin bir məsələ deyil. Biz korrupsiya, Bakı baş prokurorluğuna, yanında korrupsiya idarəsində, bir də Nəsimi rayon prokurorluğu korrupsiya idarəsində bu məsələ, bir də mənim qudamla telefon danışığımda, mənim qudam mənə telefonda dedi ki, mənim qızım dəlidir, bu iş var ki, gedəcəm, pulumu verəcəm, sağlamlıq kağızı alacaq. Ondan sonra qızım bu sağlamlıq kağızı çıxıb ortaya. Yəni, yenə deyirəm... Axı bəy, mən sizi başa düşdüm. Buyurun, yox. Siz qeyd elədiyiniz hallar, məsələlər, bəli, sözsüz ki, müvafiq icra hakimiyyəti, müvafiq hüquq mühafizə orqanları tərəfindən araşdırma olduqları bir məsələdir. Lakin işin mahiyyətinə gələyində... İndi mahiyyətinə gələm də, nə olar, nə qoyun ki, qoyun mən sözü deyim də, xaric eləyirəm. Üzr istəyirəm, fikrimi tamamlayayım, mən sizi dinləyəcəm. Hörmətli hüquq şükünəsi, xaric eləyirəm, çox xaric eləyirəm. Bu insan verdiyi rəyə münasibəti nətər olmalıdır? Verdiyi rəyə ekspert. Birincisi, biz Nəsimi Mərkəməsindən xaric elədik ki, bizim 10 avqustda növbəti mərkəmə iclasımız keçəndə biz mərkəmədən xaric elədik ki, hörmətli hakim, ekspert rəyi ən aşağısı, bu həssas məsələdir, ən aşağısı. Bir şey dəqiqləşdirəm, məhkəmədə nədir mübahisə predmeti? Bizim mərkəmədə mübahisə prinsipi... Ruhu xəstə anada, az yaşlı uşaqların qalmaması. Uşaqların anada və yaxud da ki, atada saxlanılması məsələsi. Bəli, o məsələ araşdırır. Atada. İndi yanında nə olur? Verdiyim suallarda birində cavab olar. Bildiniz ki, onların nigahına hələ xitam verilməyib. Bəli. İndi bir şey diqqətinizə çatdırım ki, qanunla uşağın kimdə saxlanılması, o cümlədən də əmlak məsələləri nigaha xitam verilərkən məhkəmə tərəfindən həll olunmalı məsələlərdir. Anladım da onu. Nə qədər ki, nigaha xitam verilməyibdir rəsmi qaydada, uşağın kimdə qalması məsələsi. Çox hörmətli. Qanunla belə qəbul olunur ki, bunlar nigahdadırlar. Nigahda olan halda məhkəmə necə müəyyən edə bilər ki, uşaq kimdə qalsın? Mən qanunları baxır-baxlar o qədər oxumuşam ki, çox hörmətli hüquqşünasımız qanunumuzda yazır ki, ruhu xəstəliyi əvvəlcədən olan insan qarşı tərəfə bildirilmədən bağlanan nigahları mərkəmə etibarsız hesab eləyə bilər. Siz o məsələni müzakirə mübahisələndirməmişsiniz, mən belə başa düşdüm. Bu həkimin əlində nə böyük bir işdir ki, o deyək ki, bu uşaqlı anadan gəlmə xəstəlikdir, yoxsa sonradan alınma xəstəlikdir. Plus, mən hələ ona da getmirəm. Bu həkim, axırıncı həkim verdiyi bu rəy var. Orada qeyd edib ki, mən onun şöbə müdürünə zəng eləmişim. Şöbə müdürü mənə bildirib ki, biz ambulator müalicəyə baxmışıq. Ambulator müalicə 15 dəqiqə davam edir. Yəni, bu sənədin verilməsi 25 dəqiqə vaxtımıza alır. Sizin məsələ aydındır, Rafiq bəy. Bir dəqiqə nə olarsan alır. Mən onu öyrənmək istəyirəm ki, bu verilən rəyi 25 dəqiqəyə yazıb orada həmən rəyə aid mən ekspertə 3 dənə sual verdim. Heç biri mən cavablandıra bilmədi. Sualımın biri oldu ki, bir dəqiqə. Sualımın biri bu oldu. Orada hamısını yazıb tibbi terminlər dedim, hamısıyla razıyam. Nə qədər termin yazmışsınız ki, baş, beyin, nə bilim, mən razıyam. Orada yazıb ki, atalar sözü vermiş ki, atalar sözünə düzgün münasibə. Dedim, siz indi burada, mərkəmə zalında. Dedim, siz ora qıza, o dediniz, deyəsədən atalar sözü deymişsiniz. O, bunun ki başa düşürüb, bu ki baş beyindir. Verə bilmədi. Dedim, hörmətli ekspert,
Bu verdiyiniz rəyə görə. Bu forma 9 nömrəli sənət olur. Onu verirlər VTK. VTK onun əsasında ikinci qrup əlillik təyin edir. Dedim deyin görüm bu verdiyiniz rəyə görə insana nə məsələ o bir el sözü var. Bu xəmir hələ çox su aparacaq, bu məsələ araşdırılacaq. Olar olmaz verilişində də bu məsələni mütləq biz elə Eltən bəylə gündəmdə saxlayarıq ki, çünki həqiqətin izi ilə getməyə çalışacağıq. Təşəkkür edirəm. Təşəkkür edirəm. İnformasiya dəstəyimiz olan saytları görürsünüz və bizimlə əlaqə saxlaya bilərsiniz. 076-53-48-69 012-510-33-99 Zəhlər çox olur. Çalışkın Space TV-yə yaxınlaşın. Gəlin, gizli qalan cinayətlərdən tutmuş, başınıza gələn olmazın hadisələr barədə bizə məlumat verin. Biz baxsa belə hüquqi yardım edək. O cümlədən, siz 10-18-00-a kimi Space TV-yə yaxınlaşa bilərsiniz. Təşəkkürümü edirəm. Vətəndaş jurnalistikası da aktivdir. Çəkin, göndərin, mütləq yayımlayacaq. O cümlədən itmiş əşyalar barəsində də bizə məlumat verməyi unutmayın. Verilişimizin baş sponsorları Luxanlı Dikikevi idi, bizim ev Meybey şəhəri və Betül Ticarət Mərkəzi idi. Görüşmənəcək. Salamat qalın.